Selamlar beybiler, necesiz, ne var ne yok. Benim hem sualım hem eri olup hem de yobru olan gelinlere ve halalaradır. Bacı qurban, sizin ne evde ne qane eləmir ki, siz hem erden boşanmırsınız, hem gelirsiniz birerde özünüzü döydürürsünüz. Necə olur ki? Sizin həm əriniz var, evdə olursunuz, namuslu qadın, ərli, evli, mutlu, çocuklu, belə olursunuz. Amma ki, məhlədə hamı bilir ki, flankəs flankəsin arvadını, o məsələ, hində nanay nanay nay. Nətər olur ki, yəni, bütün məhlə bilir, amma sizin bu saftirik əriniz heç nə bilmir. Bacı qurban. Düzdür mən.